Selamun aleyküm. Axır bir neçə gündə Tovuzda yenə atışmalar başlayır. Azərbaycan ordusu səngərlərini gücləndirməyə çalışdığı halda ermənilər onun qarşısını almağa çalışır. Orada fəaliyyət göstərən əskərlərimizi, hərbiçilərimizi atəşə tuturlar və bu yaxında bir əskərimizi də yaraladılar. Allah şifa versin ona. Və dünən ermənilərin də bir əskərini atışmada bizimkilər məhv ediblər. Çox maraqlı bir şəkildə məhv ediblər. Erməni deyir ki, odlu silahdan həm də qəlpə yarasından öldürülür. Mənim üçün çox maraqlıdır. Ağır silahların səsi eşidilmirdi, top səsi eşidilmirdi. Bu erməniyi öldürən qəlpəli atəşli silah nədir? Yəqin ki, bu bizim ya istiqlaldır, belə dəqiqliyinlə erməniyi gəbərdən. Bu balaca kənd, Tovuzun kəndidir. Bu yerlərdə baş verir bu hadisələr. Bugün xəbərlərə baxdıqca, xəbərlərlə maraqlandıqca, belə bir xəbər rastıma gəldi. Sentyabr ayının 8-də Rusiyanın Roskosmos şirkəti keçən ilin fəaliyyətini yekunları barədə xəbər verəndə yazıb ki, Kanapus B Sputniki kosmosdan yer kürəsini canlı-canlı çəkib operativ xəbər verən Sputnikdir. Onu yanğınlarda, MCS-də, həmin Sputnikin birbaşa Yerevanda qəbul edici məkanını yeniləyiblər 2019-cu ildə. Yəni bizim Tovuz hadisələrində baş verən hər bir hadisə Rus butnikləri birbaşa Erməniyə canlı-canlı görüntülər verirdilər. Mənə irad tuturdular ki, sən hərdən bizim postların cızığını göstərirsən, sən düşmana işləyirsən. Baxın, düşmana Erməniyə işləyən şirkət Roskosmos şirkətidir, Rusiya dövlətidir. Bütün Azərbaycanın yer dəyişmələrini, silah məkanlarını, bütün hərəkətlərini, hərbi yerlərini, hamısını pekdən birbaşa canlı-canlı erməninin Yerevanda yerləşən məkanını ötürür. Bu da Rusun bizə olan xəyanətin sübutu. Sağ olun, salamat qalın.